Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusiya silahlı qüvvələri Xersonun mərkəzini atəşə tutub. Nəticədə 5 nəfər ölüb, 20 nəfər yaralanıb. Report Ukrayna Kiyevinə istinadən xəbər verir ki, bu barədə Ukrayna Prezidenti aparatı rəhbərinin müavini Kirilla Timoshenko bildirib. Düşmən Xerson vilayətinin ərazisini 74 dəfə atəşə tutub. Onlar artilleriyadan, reaktiv yaylım atəşi silahlarından, mina atanlardan və tanklardan atəş açırlar. Xersonun yaşayış məntəqələrinə amansızcasına hücum ediblər. Düz 36 atəşə tutulma halı qeydə alınıb. Mərmilər mühüm infrastruktur obyektlərinə, uşaq bağçasına, məktəbə, xəstəxanaya, mağazalara, fabrika, özəl və çoxmənzilli evlərə düşüb.